Salam hörmətli izləyicilər, xoş gəltdik sizi Quşlar TV kanalında. Yenə də kətdəyik, dağ yerindəyik, dağ çəklişlərimiz davam edir. <coughs> Deməli, burada gördünüz kimi dağların başında qoyunları gördüm və çəkmək qərarına gəldim. İstədim çəkəm sizə də görsədəm, e, yəni bu kanalda ə bir də nə video gələcək mal yəni inək və danalardan həmçinin atdan ondan sonra bu kanalda ancaq sülq quşlar haqqında çəkilişlər olar. Yəni quz, ördək, hündürşqa, töyox, yəni kət yevində də sırf və digər kanalımız kənd heyvanları kanalımızda isə sırf yəni belə deyərdim ee qoyun quzu, ə, ondan sonra at, inək, dana, həmçinin quz, ördək və digər ee toyuq, hündürşka o kanalımızda da olacaqdır. Ancaq yəni bu kanalda üş belə böyük boyunuzda heyvanlar, həmçinin qoyun quzuzat demək olar ki axırıncı videodur. Gələcəkdə təbii ki, gələn izat çəkiş ola bilər. Ancaq bu günlük, yəni bu illik bu videolardan sonra təancaq sırf quşlara aid ə, videolar gələcək. Əgər mal qaranı görmək istəyisinizsə, həmçinin ə, yəni qoyun quzu görmək istəyisinizsə və məlumat almaq istəyisinizsə, kənd heyvanları kanalına daxil olun, ora abunə olun və Məlumatlar, gözəl məlumatlar, belə deyərdim, orada olacaqdır. Yəni o kanalda. Belə. Hə, də istadım çəkən bir balaca, bunları sizə göstədəm bu qoyunları, gözü dağ başında. Həftəyillər. Oh, belə. Bu qədər əziz izləyicilər, kanallarımıza, Quşlar TV-yə, Lal Ördəklər TV-yə, həmçinin kənd heyvanları kanalına abunə olmağı və ən əsası like qoymağı unutmayın. Mən də çalışacağam ki, bax belə hər gün gözəl-gözəl, gözəl, maraqlı videolarla sizin görüşünüzə gəlim. İnşallah da bu videolardan sonra hinduşqalar haqqında, qazdar, ördəklər, töyüklər haqqında ə məlumatlar, xəstəlikləri haqqında çox gözəl məlumatlar gəlir. Yəni kitabdən oxuyub, ha xəstələrində hansı dərmanları vermək və videolarda göstərəcəyəm. Yəni kənd yerindən çəkilişlər və kitabla da məlumatlar, xəstələrəndə hansı dərmanları verməyiniz məsləhətdir. Yəni abunə olun, abunə olun ki, qaçırtmayın. Həm Kent heyvanları kanalımıza, həm lal ördəklər, təbii ki də həm də quşlar TV-yə abunə olun və belə deyərdim, like qoyun. Sağ olun, salamat qalın və gələn görüşlərdədək. Sağ olun əziz izləyicilər.